Salam aleyküm əziz televiziya tamaşaçıları. Dünyada gedən hadisələri biz diqqətlə izləyirik və əsasən bugün dünyanın diqqəti İrandadır və İran qalib gəlir və biz bunun şahidiyik. Bu tarixdə görünməmiş bir hadisədir. Müsəlmanların birliyi əlbəttə düşmənin belini sındırır. Düşmən görür ki, uduzur, əlbəttə hilələrə əl atır və müsəlmanların arasında nifaq salır. Əvvəl şiə-sünni söhbətini salmışdı, şiə ilə sünni dostlaşdı. Sonra da vahabiləri yaratdı ki, həm şiə həm də sünniyə düşməndir. Hal-hazırda CNN, ondan sonra İsrail və Amerika mətbuatları bugün Azərbaycana böhtan atırlar. Azərbaycan güya İrana hücuma çalışırdı və İranın böyük sərkərdələrini güya Azərbaycan vurub öldürüblər. Bundan fitnə yaradırdı ki, müsəlmanları bir-birinə vura bilsin və bunlar düşmənlər çox vaxt bunlara nail olmuşdur. Ancaq hal-hazırda bu hilə işlənmədi. Ona görə ki, İran və Azərbaycan birliyini biz gördük ki, dostluğunu gördük. Azərbaycan İrana dəstək verdi, humanitar yardımlar göndərdi. Hətta biz gördük ki, o fitnələr ki, hətta yalandan raketlər atmışlar ki, Naxçıvana, gördülər ki, bu da yalan çıxdı. Yəni, bu oyunda Azərbaycan özünü güclü və sədaqətli göstərdi. Müsəlmanlarla dost oldu və qardaş oldu və İranda yaşayan milyonlarla Azərbaycanlılarını özünə yaxın bildi və onların kədərini kədir və sevincini sevinc bildi. Əlbəttə, düşmən bütün bu hilələri görür ki, ortaya çıxmır, bir-iki əllərinə çıxmır və onlar artıq başlarını itiriblər və bu hilə əlbəttə böyük faciə ilə qurtarmaq onların fikrində idi ki, faciə yaransın, Azərbaycanda yenə əvvəlki kimi İrana qarşı nifrət yaransın, ancaq Azərbaycanın rəsmi telekanalları və bütün qəzetləri və radioları bugün İranı dəstəkləyir və İranı özünə qardaş bilir. Bu, əlbəttə ki, dünyada gedən balansı dəyişir. Azərbaycan əlbəttə özü İranla qardaş ölkədir, yaxındılar bir-biri ilə, çox böyük ticarət alış satışları var və bir-birindən istifadə edirlər. Bunlar bir çiyin çiyinə bütün bu problemləri artıq arxada saxlayıblar. Qarabağ döyüşlərində Azərbaycana dəstəyi biz əminik, şahidiyik ki, necə İran Azərbaycana kömək elədi və bu köməkləri də hələ də eləməkdədir və vəd verir. O nöqteyi nəzərdən də əziz qardaşlar, əziz bacılar, bu dostluğu biz gerək saxlamalıyıq, düşmənin feillərinə, hilələrinə aldanmalıyıq. İran-Azərbaycan dostluğunu biz inkişaf elətdirməliyik ki, o halda ki, hansı ki, qalibiyyət hökmən bizim olacaq. İnşallah Allah bizim hamımıza kömək olsun. Sağ olun, təşəkkür edirəm, çox sağ olun.